Müsahibim Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğludur. Milli Şuranın dünənki iclasının, sesiyasının nəticələrini necə qiymətləndirirsiniz? Normal və müzakirə olunan məsələlərin, gündəlikdə duran məsələlərin ruhuna uyğun bir sonluq. Amma Milli Şuranın dünənki sesiyası vaxtından da 2 saatdan çox artıq çəkdi. Qarşılıqlı ittihamlar, tənqidlər oldumu? Ümumi nəticələr nə oldu? Müzakirə ətrafında çıxışçıların sayı çox olduğuna görə və vaxt darlığına görə, yəni seçkiyə start vəziyyəti idi artıq, namizədimizin gəlib çıxmadığına görə bu məsələlərlə bağlı həm orada Milli Şurada olan partiyaların rəhbərləri, həm də nümayəndələri bu məsələdə geniş müzakirənin tərəfdarı da oldular. Ona görə də müzakirələr bir də uzun sürdü. Amma bütün müzakirələr səmərəli sonuçlandı. Milli Şuranın vahid namizədi Rüstəm İbrahimbəyovdur. Amma Rüstəm İbrahimbəyovun Rusiya vətəndaşlığından imtina məsələsi hələ həllini tapmayıbdır. O müraciətində bildirmişdi ki, əlavə namizədlər də irəli sürülsün. Sessiyada bunlar oldumu, kimlərin namizədliyi üzərində dayandınız? Əlavə namizədlərin irəli sürülməsi sırf partiyaların işidir və məktubda da bu bir mənalı şəkildə göstərilmişdir. Yəni Milli Şuranın təsisində iştirak edən, tərkibində olan partiyalar nəzərdə tutulan öz namizədlərini irəli sürə bilərlər. Milli Şuranın sesiyasında isə əlavə vahid namizəd məsələsi də müzakirə mövzusuna çevrildi və onların adları çəkildi. Qalan məsələlər isə bir neçə namizədin olması məsələsi sırf partiyaların öz işləridir və bu istiqamətdə yəqin ki, ayın 19-una qədər də işlər ola bilər, 19-undan sonra da ola bilər. Ona görə ki, növbəti sesiya ayın 19-unu müəyyənləşir. O vaxta qədər də Rüstəm İbrahimbəyovun pasport məsələsi, ikili vətəndaşlıq məsələsi yəqin ki, özünü müsbət həllini tapar. Amma bununla yanaşı, Müsavat Partiyasının başqanı İsa Qəmbərin də prezidentliyə namizədliyi irəli sürülüb də artıq qurultay tərəfindən, partiya tərəfindən. Bununla bağlı sesiyada hansı məsələlər gündəliyə gəldi? Siyasi partiya mənsublarından kimsənin adı müzakirə mövzusu olmadı dünənki sesiyada. O cümlədən də İsa Bəyə. Amma namizədliyi də var. Əlavə vahid namizəd kimi gələcək seçkilərdə Rüstəm İbrahimbəyov gələ bilməsə, İsa Qəmbərin namizədliyi ola bilərmi? Milli Şuranın yox, amma Müsavat Partiyasının namizədi ola bilər, onu dəstəkləyə bilərlər. Milli Şura da istənilən şəxsin, digər şəxslərin, yəni siyasi mənsubiyyət məsələsi olacaqsa, artıq Milli Şuranın sonu olacaq. Yəni bu mümkün deyil. Nisa Bəy də bilir, bu dəfələrlə vurğu deyib, biz də demişik və bu məsələ sırf Milli Şura vahid namizəd məsələsi yalnız və yalnız Rüstəm İbrahimbəyovun nəticələri müzakirəli sonu. Amma Rüstəm İbrahimbəyovun da vahid namizədlik məsələsi Rusiya Prezidenti Vladimir Putinin imzasından asılıdır. Vladimir Putin bu məsələdə müxalifətlə və yaxud iqtidarla bazarlıq edə bilərmi? Çünki onun bugün Azərbaycana səfəri başlayıb, dişgüzar səfəri. Zaman Vladimir Putinin zamanıdır. Amma burada bazarlaşma məsələsi nə zahirən, nə daxilən ola bilməz. Amma gedişlər ola bilər, təhlillər ola bilər və s. Putin nə dilinə gətirə bilər, düşüncəsi haqqında heç kəs deyə bilməz. Azərbaycan hakimiyyətinə bu məsələdə bir təzyiq vasitəsi kimi istifadə eləsin. Nə də dilinə gətirə bilər ki, Milli Şuranın namizədinin, vahid namizədinin problemini, burada siyasi problemini, əslində bu hüquqi problemdir, deyil burada hüquqi problemi, bu siyasi problemini bir imza ilə həll edəcək sözünü dilinə gətirə bilməz. Onun üçün də burada sadəcə olaraq bir yaradıcı insanların təxəyyülü ola bilər, məsələlər yanaşmalar ola bilər, versiyalar ola bilər. Rüstəm İbrahimbəyovun namizədliyi təşəbbüs qrupu tərəfindən rəli sürülübdür. Mərkəzi Seçki Komissiyası Rüstəm İbrahimbəyovun namizədliyini qeydə almasa, Milli Şura hansı çıxış yollarını axtaracaqdır? Bu məsələ dünən də müzakirə olunub, müzakirə də bitməyib və hüquqi cəhətdən Mərkəzi Seçki Komissiyasının nə Rüstəm İbrahimbəyovun, nə digər namizədlərin namizədliyini qeydə almamaq imkanı yoxdur, üzr istəyirəm. Yəni, imtina edə bilməz qeydə almadan. Amma Azərbaycandır deyə bunu eləyə bilərlər. Onun üçün də vəziyyət biraz qəlizdir. Amma olmadığı təqdirdə isə bu məsələlər həm 19-cu sesiyasında müzakirə olunacaq, həm də növbəti müzakirələrin mövzusu olacaq.
Avqustun 18-nə Milli Şura miting təyin edibdir. Və Mərkəzi Seçki Komissiyası prezidentlər namizədliyə iddialı olan şəxsin qeydiyyatını 5 gün müddətində həyata keçirməlidir və yaxud rədd cavabı verməlidir. Əgər rədd cavabı verilsə, bundan əvvəl Milli Şuranın rəhbərlərinin bəyan etdiyi kimi öz vahid namizədini müdafiə edə biləcəkmi? Bu məsələ, yəni indi toquşulan 18-ci avqust və digər məsələ, bu məsələ sonraki mərhələnin məsələsidir. Təbii ki, müdafiə edə biləcək. Hansı yollarla? Kütləvi aksiyalarla, məhkəmə yolla, bütün qanun icazə verdiyi bütün yollarla. Amma vaxt da imkan vermiş. Vaxt burada bizim ziyanımızdadır, ona görə ki, bu seçimi özümüz etmişik. Rüstəm İbrahimbəyovdan başqa sizin fikrinizcə Milli Şuranın başqa seçimi kim ola bilər? Bu məsələ sırf Milli Şuralıqdır. O bir mülahizələr demək olar. Bir öndə bu mülahizələr, bu təşriflər, namizədlər konkret olaraq səslənir.